Şüphiyar gayrı şumanı yürümez bir şer ziyadı. Ben koyduğum içeride şu var. Ben yuvarlısın aşağı. Tamam şu kuruşuk var. Şikayet orada hem rahat. Hem rahat. Kuruşuk var. Hiç meseleyiz ama. Şerfi hesap, tesli hesap. Ama tesli hesap bu teşekkür etsin. Şirketi ki incülüyet mesela inkar encam bedi. Aslında yek şey dışarıda zaten başlıyor. Həmin ələn mən bu gəl, həmin ədür təsvi sahibim. Nilu cədi düşər ziyadır. Kəmdən əsiyyəndən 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 İtidam umadım. Bəli. Qaranlıq. Həmin yerə zaman. Bu qədər şey nə qaldı? Səni şey qoyub. Səni mən. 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 Səni mən